Biz Əli əleyhissalamın eşqi ilə yaşayırıq və bu eşqlə də fəxr edirik. Bunu hər yerdə də fəxrlə deyirik. Buna deyərlər mərhəmətli, buna deyərlər baba. Bizim böyüyümüz yoxdur, yəni sözün axırını sən deyirsən. Bizim böyüyümüz var, bilməsə yeyib ondan soruşacaq, onda cavabsız sualı yoxdur. Bir imama lazım olan və Qurani Kərimdə qeyd olunan bütün meyarlar, kriteriyalar, bütün o nişanələr hamısı Əli əleyhissalamda var idi. Hər səhnənin qəhrəmanı. Yazıda ona çatan yox, ibadətdə ona çatan yox, vuruşmaqda ona çatan yox, elmdə ona çatan yox. Özüm üçün nə istəmişəmsə Əli, hamısını sənin üçün də istəmişəm. Böyük sözdür də yəni. Bax. Yəni özümə qaldırıb əlimi nə istədimsə, sənin üçün də istəmişəm. Fədakar oldunuz, olmadınız. Allah sizi çox istəyir. Həmişə belə kişilər çıxardacaq ortalığa ki, fədakarlıq eləsinlər, dinə xidmət eləsinlər. Quranla münasibətin necədirsə, Əli əleyhissalamın zamanında yaşasaydın, onunla da münasibətin təbii olur. İlahi nə olaydı hər əsrdə Əli kimi belə bir kişi yaradardın, bu cəmiyyətə təqdim edərdin. Əli əleyhissalam ki, bayrağı tutanda bir döyüşlərin birində idi. Əli əleyhissalam deyir, getdi sol əlinə götürmək istəyəndə buradan sahabələr qaçdılar ki, onlar götürsünlər. Peyğəmbər dedi, şüz yox. Əlinin o sol əli üstün, bütün hamısını sağ əlindən daha üstün.